Yəni qiyamət yaxınlaşdıqca fitnələr, şübhələr, şəhvətlər ən yəni, çox alır. Yəni belə bir dövrdə şübhələrin və şəhvətlərin dalğalandığı bir dövrdə, yəni hər birimizin Allah Taala'nın hifzinə, qorunmasına ehtiyacı vardır. Yəni qorunan kimsə Allah Taala'nın qoruduğu kimsədir. Ey Allah Tala'bi -e kimsədən yardımını kaldırarsa insan helak olur. Ona görə peyğəmbərimiz sallallahu aleyhi ve sellem duasında deyərdi ki: Ya Hayyu Ya Kayyumu bi rahmatika esteğith, ıslıh li şani kullah və la tekilni ila nafsi tarfata ayn. Ey dir olan, ey kayyum olan, hər şeyi idarə edən, sənin rəhmətinlə səndən kömək, yardım istəyirəm. Bütün işlərimi səhmana sal və göz qırpımı qədər olsa belə nəfsimə buraxmaq. Yəni nə vaxt insan nəfsi ilə təkbaşına qalır, onda insanın hələki azması hasil olur. Və buradan da Peyğəmbər sallallahu alaihi və sallamın yəni tövsiyəsi yerinə düşərdi. Allah Rasulu sallallahu alaihi və sallam İbn Abbas radhiyallahu anhu-məyə tövsiyə edərək buyurur ki yağulam inni uallimuka kelimat ey oğlum mən sənə bir neçə kəlmə öyrədəcəyəm ihfazillahu yahfazuk allah qoru allah səni qorusun ihfazillahu tecidu tujahak allahı, allahı qoru allahı qarşında taparsan idə sə'al tafə'alillah istədiyin zaman allahdan istə və idə istəən festa'in billah və yardım istədiyin kömək istədiyin zamanda allahdan istə

Artıq qələmlər qaldırılmış və səhifələr qurulmuşdur. Həqiqətən bu tövsiyə çox əzəmətli bir tövsiyədir. Bu tövsiyəni Peyğəmbər sallallahu alayhi və sallam, yəni balaca bir uşağa İbn Abbas radiyallahu anhu-məyə edir. Yəni uşaq idi həmin vaxtda İbn Abbas radiyallahu anhu. Ola bilərsin 10-11 yaşları olardı. Və o buna baxmayaraq bu tövsiyəni əzbərləyir və bunu ümmətə çatdırır və ümmət də bundan çox böyük şəkildə faydalanır. Əbu Necm Ər-Rəhiməhu Allah deyir ki, bu o insanın halına ki, yəni bunun mənalarından qafildir. Yəni bu hədisin həqiqətən çox, yəni əzəmətli mənası olan bir hədis sayılır. Və bu hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm tövsiyəsində buyurur ki, "İhfaz ilə Allahı qoru." Yəni Allahı qoru deyildiyi zaman Allah Taala'nın kimin zə tərafindən qorunmağa ehtiyacı yoxdur. Yəni Allahı qoru deyildiyi zaman Allahın əmrlərini qoru, yerinə yetirməklə, qadağalarını qoru, çəkinməklə və hədlərini qoru, aşmamaqla. Yəni insan nə qədər Allahın əmrlərini yerinə yetirərsə, qoruyarsa və həmçinin qadağalarını qoruyarsa, ondan çəkinərsə və həmçinin hədlərini qoruyarsa və Allahutaala onu mükafat olaraq Allahutaalənin hifzi altına girir. Yəni Allahutaalənin qorunmasına nail olur. Və bundan sonra, yəni bizdən qorunması tələb olunan işlər içərisində ən birinci, ən əzəmətli olan tövhidin qorunmasıdır. Lə iləhə illallah kəlməsinin qorunmasıdır. Yəni tövhidi ilə iləhə illallah kəlməsini insan doğrultmalı və ona xəlal gətirən, naqisləşdirən və yaxud onu pozan hər bir şeydən qorumaaldır ki, bu kəlmə Yəni la ilahə illallah kəlməsi salamat olan, yəni kimsələrdən olsun. Yəni təvhidin doğru, düzgün şəkildə, yəni ora şirk qarışmada, qarışmadan, qarıştırmadan yəni yerinə yetirənlərdən olsun. Yəni gələn fəzilətlərdə, mükafatlarda doğruldanlara, yəni bir çox yəni əməllərdə demək olar ki, Fəzilətlər o əməlləri doğruldanlara aiddir. Lə iləhə illallah deyənlərə yox. Lə iləhə illallah kəlməsini dedikdən sonra doğruldanlara aiddir. Allah Taala buyurur ki: "Əlləzina əmənū və ləmyalbisū īmānuhum bi-zulm, ulayka lahumul əmnu və hum muhtadūn." O kəslər ki, iman gətirərlər. İnsan nə ilə iman gətirir? Lə iləhə illallah, Məhəmməd Rəsulullah şahadətini söyləyərlər. Və ləmyalbisū īmānuhum bi-zulm və bundan sonra imanlarına zülm qarışdırmazlarsa Ulaikələhum el-əmn. Onlar üçün əminamanlıq vardır. Və ulaihum muhtadun və onlardır. Doğru, vahu muhtadun onlardır, onlardır hidayət üzərində olanlar. Deməli bu ayədə Ənm surə 82-ci ayədə tövhidin, tövhüd əhli üçün olan fəziləti vardır. Nəyə görə? Tövhidi doğruluqlarına görə. Deməli iman gətirdikdən sonra imanlarına zülm qarışdırmazlar, yəni şirk qarışdırmazlarsa, onlar üçün mükafatlar gəlir, əminamanlıq həm dünyada, həm əminamanlıq və həmçinin axirətdə əminamanlıq və həmçinin dünyada hidayət və eyni zamanda axirətdə də onlar hidayət üzərində, yəni onlardır. Yəni bu ayə nazil olanda səhabələrə ağır gəldi və dedilər ki, ey rasulullah, ey ünəlem, yəzlim nəfsə bizdən kimdir özünə zülm etməyən? Yəni onlar kiçik günahlar, ümumiyyətlə günahları başa düşdülər və onda peyğəmbər sallallahu alayhi və sallam onlara bildirdi ki, burada zülm, yəni ümumi gəlməsinə baxmayaraq nəzərdə tutulan xüsusi zülmdür, o da şirkdir. Yəni siz salih bəndə loğmanın sözünü eşitmədinizmi? İnne şirkə la zulmun azim. Həqiqətən şirk, yəni əzəmətli, böyük zülm sayılır. Ən böyük sürümlə insanın Allah'a şərik qoşması. Deməli insan iman gətirdikdən sonra şirkdən uzaq olarsa, yəni bu kimi fəzilətləri əmin amma özü özlüyündə əminaman olur və əminamanlıq içərisində olur və tövhid cəmiyyəti əminamanlıq içərisində olan bir cəmiyyət olur və həmçinin qiyamət günü, yəni insanlar qiyamətin dəhşətlərini hiss etdikləri zaman, yəni onlar o dəhşəti hiss etməyəcəklər və həmçinin onlar hidayət üzərində olurlar. Yəni insanın hidayəti, hidayət nədir? Allah Taala-nın insana haqqı haqq olaraq göstərməsi, haqqa müvəffəq etməsidir. Batili batil kimi göstərib batildən çəkindirməsidir. Yəni insanın da haqqı olduğu kimi görməyə səbəb onun tövhididir. Tövhid, la ilah illallah qəlbində əkilən iman ağacıdır. Yəni onu ə, qorumasıdır. Nə qədər insan onu qoruyarsa, ona düzgün xidmət edərsə və bir o qədər də yəni eee haqqı haqq olarak görməsinə səbəb olur və ona müvəffəq olur. Batılı batil kimi görüb batıldan çəkinməsinə səbəb olur. Ümumiyyətlə möminlər belə öz aralarında dünyada fərqlidirlər. Möminlər fərqli, eyni deyillər. Görsən əməllərinə baxanda bunda daha çoxdur. Bəs indi ondan daha çoxdur əməllər. Yəni bunlar hamısı qayedir insanın yəni qəlbində olan tövhidinə Nə qədər doğruldursa və bir o qədər də, yəni hidayəti, yəni hidayəti artır olur. Yəni Allah Taala onun hidayətini artırır. Amma bəzən də görsən insan artıq, yəni demək olar elementar bir şeyi görə bilmir. Onu əksinə görür. Yəni bu da hardan gəlir insanın, yəni tövhidində olan problemlərdən irəli gəlir. Deməli birinci yəni fəzillətlər çoxdur, sadə qısaca olaraq, yəni insanın insandan qorunması tələb olunan ən birinci əməl tövhididir, tövhidini Yəni ona riyadan, ücubdən, yəni digər o gizli şirklərdən qorunmalıdır ki, o ə, təvhidi onun salamat olsun və həmçinin ona faydası olsun. Və bundan sonra, yəni qorunması ə, tələb olunan əməllər içərisin tövhiddən sonra namazdır. Allah təala namazı qorumağı əmr edir. Hafizu aləssalamati və salati ustun namazlarınız üzərində möhkəm olsun, namazlarınızı qoruyun. Xüsusən də orta namazı və həmçinin tərifliyy namazlarını qoruyanlar, o kəslər ki, namazlarını mühafizə edərlər, namazlarını qoruyurlar. Deməli, kim namazını qoruyursa, namazını doğru düzgün şəkildə qılırsa və sözsüz ki, yəni bunu üzərində yaranan nəticələr, yəni mükafatlar onun üçün hasil olur. Yəni burada da bayaq qeyd elədiyimiz kimi, Lə iləhə illallahı dənlə doğruldan fərqlidir və həmçinin namaz qılanla namazı doğru düzgün qılan arasında da fərq vardır. Məsəl Allah təala Bəqərə surəsində buyurur ki, Alif, Läm, Mim. Zəlikəl kitabulə raybə fih. Alif, Läm, Mim bu ə, bu elə bir kitabdür ki, burada heç bir şək şübhə yoxdur. Hudən lil muttaqin. Müttəqilərə doğru yolu göstərən bir kitabdür. Sonra müttəqilərin əsas xüsusiyyətləri və səbəbləri gəlir. Hansıdır onlar? Əlləziyina yu'minuna bil-ğayb. Onlar qeybə iman gətirərlər və yuqimuna-salah və namazı iqama edərlər. Deməli bu ayə onu bildirir ki, Qurani hidayətlərindən kim əldə edir? Namazı iqama edənlər. Namazı doğru, düzgün şəkildə, vaxtında, tələb olunan formada yerinə yetirənlər. Yəni kim nə qədər namazı doğru, düzgün qılırsa və bir o qədər də Qurani hidayətlərindən əldə edir, faydalanır. Amma yo insan namazı düzgün qılmırsa, ola bilər Qur'anı neçə dəfə xətmələsə, oradan bir şey götürə bilmir. Deməli Allah Taala buyurur ki, "Huden lil muttaqin". Yəni, bu müttəqilərə doğru yol göstərən kitabdır. Və yenə yəni, Bəqərə surəsində oruc ayələrində buyurur ki, "Huden lin-nas". Yəni bu Qur'an, yəni insanlara doğru yolu göstərən bir kitabdır. Yəni belə bir ayələr alimlər gətirirlər ki, zahirən yəni ziddiyyət görsənir, amma əlbəttə ki, ayələr arasında heç bir ziddiyyət yoxdur. Yəni bunu necə cəm edirlər? Demə Hudən lin-nəs, yəni Quran bütün insanlara doğru yolu göstərən bir kitabdır. Amma Qurandan faydalanan kimlərdir? Hudən lin-muttaqi, yəni müttəqilərdir. Yəni Quran hər kəsə doğru yolu göstərir. Amma faydalananlar, ondan qida alanlar müttəqilərdir. Deməli insan təqva nöqədər doğrulursa, qeybə iman, həmçinin təqvanın gərəkli şeylərindən ə namazı doğru düzgün şəkildə insanın qılmasıdır. Nə qədər doğru düzgün qılarsa, iqama edərsə və bir o qədər də yan yəni, Quran hidayətlərindən əldə edir. Və həmçinin başqa ayədir Ənkəbût surəsində Allah Taala buyurur və aqimiss salat inna salata tənha anil fəhşə vəl münkər. Namazı iqamə etdiyikdə təhqiqətən namaz insanı bütün çirkin və xiyo şəməllərdən uzaqlaşdırır, uzaq çəkindirir. Bəzən deyirlər ki, filan kəs neçə il namaz qılanıdır nisbi ki namaz qılır amma yenə, yani ağsından söyüş düşmür və yaxud e, pis əməllərinə əl çəkmir. Onda elə çıxır ki, o insan hələ namazı doğru düzgün qılmır. Yəni Allahın sözündə yalan ola bilməz. Allah təalə namaz uzaqlaşdırır. Hansı namaz iqamə olunan namaz? Doğru düzgün şəkildə qılınan. Əgər qılınsa, mümkün deyil ki, o insanı düzəltməsin. Əgər düzəltmirsə, onda elə çıxır ki, insan sadəcə, yəni cisim olaraq e, cismlə yerinə yetirir, amma ruhən ə yerinə yetirmiş. Ona görə, yəni insanın əsas düşüncəsi, bütün fikri yönəlməli ki, yəni mən necə isəm, namazımı doğru, düzgün şəkildə vacibləri, şərtləri, rüknları və eyni zamanda, yəni xushu içərisində qıla bilərəm. Ona görə insan bunu düşünərsə, əsas dərdi olarsa və eyni zamanda səbəblərdən tutarsa, inşallah onu da əldə etməsinə, yəni səbəb olar. Və bir hadisdə Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, yəni xamsu salavatin faradahun lillah alal ibad. Yəni beş namaz vardı ki, Allah təala onları qullarına fərz etmişdir. Kim onları qoruyarsa, mühafizə edərsə, vaxtı vaxtında tələb olunan şəkildə yerinə yetirərsə, qanatahu burhana və najatan və nuran yawm al-qiyama. Yəni o namaz qiyamət günü onun üçün bir dəlil olar, hüccət olar, bir nur olar və kim bunu qorumazsa, qiyamət günü onun üçün dəlil olmaz, nur olmaz, burhan olmaz. və Allahutaala istəsə əzab verə, istəsə yəni bağışlayar. Deməli, insanın həyatının dəyişməsi, insanın xoşbəxtliyi, səadəti hamısı bu namazın üzərində. Əgər insan namazını yəni doğru düzgün qılarsa, deməli bu xeyirləri, bu mükafatları əldə edir və eyni zamanda da yəni Allah Taala'nın hifsini qorumasını əldə edir. Maida surəsində Allah Taala buyurur: "Və qala Allahu inni ma'akum la in aqamtumus sala". Allah Taala buyurdu ki, mən sizinlə barabəram, əgər namazı iqama etsəniz. Yenə gəldi nə? Hə? Namaz qılsanız yox namazı iqaməsinlə bərabərəm. Yəni Allah Taalanın bərabər olması onu bildirir ki, Allah Taala o insana yardım etməsi, onu çətinlikdən çıxarması deməkdir. Deməli, kim namazı iqamə edərsə, demədi qılarsa. Ona görə, yəni ən tövhiddən sonra insanın ondan qorunması tələb olunan ən əzəmətli əməl insanın namazını qorumasıdır. Və bundan sonra ə, həmçinin dəstəmazın qorunması da gəlir. Peyğəmbər məsalla sallallahu alayhi və sallam buyurub: "Layuhafizu alal wudu'a illa mu'min." Dəstnamazı yalnız mömin qoruyar. Dəstnamazı yalnız mömin qoruyar. Çünki dəstnamaz da namazın açarıdır və burada qorumaq deyil, zaman fərz deyil yəni adi vaxtlarda insan dəstnamazını amma müstəhab, yəni qorunması müstəhab olan işlərə aiddir. Yəni insan evindən çıxarkən və ya səfərə çıxarkən, yəni hər bir vaxtında dəstnamazlı olması, yəni yaxşı hal sayılır. Deyil, mümin. Yəni la yuhafizu alayhu illa mu'min. Yəni mömin yalnız, yəni dəstnamazını qoruyar. Yəni nə qoruyar? Eyni zamanda düzgün tələb olunan şəkildən dəstəmazını alır və eyni zamanda da e, yəni dəstəmazlı davamlı dəstəmazlı olmasına dəlalət edir. Və həmçinin bundan sonra yenə insandan qorunması tələb olunan işlərə aiddir. E, necə ki bir hadisədə Peyğəmbər sallallahu alayhi və sallam səhabələrə deyəndə ki, Allahdan həyə edin və səhabələr deyirlər ki, yarasuna biz Allahdan həyə edirik, utanırıq və sonra izah edərək buyurur ki, əsl həya necə olur? Və buyurur ki, Allahdan haqqı ilahaya etmək ən təhfazor ra'sa vəma vaa. Başı və başda olanları qorumaqla olur. Və ən təhvadal batna vəma hawa qarnı və qarında olanları qorumaqla olur. Və bura baş deyildiyi zaman bura aiddir. Göz, dil və həmçinin qulaq. Başda olanları qorumaq Yəni insanın Allahdan haqqı ilə haya etməsi bu orqanlar qorunması ilə olur. Və qarnın qorunması ilə, yəni qarnına haram getməsindən qarnını qorması aiddir və həmçinin yenə yəni, qəlbini qəlb də bura aiddir, qəlbini qoruması. İnə səma wal basara wal fuada kullu ulayka kana anhu məs'ul. Haya etən qulaqdır, gözdür və qəlddir. Bunlar etdikləri haqqında məsuliyyətli olacaqlar. Və həmçinin ən böyük günahların demək olar ki, işlənməsi dillə olur. İnsan dilini qorumağa çalışmalıdır. Ən böyük günah şirktirsə, elə şirk özü Allahdan qeyrisini çağırmaq, Allahdan qeyrisinə and içmək, hansı ki, onu təzim edərək Allah kimi və ya xod digər şirkin növləri dillə olur və insanın qeybət etməsi və həmçinin nəmmamlığıdır, yalan danışmasıdır, söyüşdür. Bunlar hamısı demək olar ki, böyük günahlardırsa, bunlar E, dilnən olur. Ona görə insan də dilini qorumağa çalışmalıdır. Əgər də insan dilini qoruyarsa, Allahı qorunmuş sayılır. Necə ki, hədisdə keçir ki, tövsiyədə: İhfazillaha yahfadhuk. Allahı qoru, Allah səni qorusun. Deməli, Allahı qoru deyildiyi zaman götürdük Allahın əmrlərini qoru və həmçinin insanın dilini qorması Allahı qormasına aiddir. Gözünü qoroması Allahı qormasına aiddir. Demə ki, kim dilini qoruyursa Allahı qoruyur. Gözünü qoruyursa Allahı qoruyur, qulağını qoruyursa Allahı qoruyur və qəlbini qoruyursa Allahı qoruyur. Deməli yox insan dilini qorumursa Allahı qorunmuş sayılmır. Gözünü qorumursa Allahı qorunmuş sayılmır və həmçinin qulağını qormursa Allahı qorunmuş sayılmır. Və ona görə e, yəni bu günahlar hamısı insanın imanından aparır və insan elə bilməsin ki, yəni mən bu günahlara etdim, ortada heç nə yoxdur, mən yəni olduğum kimi davam edirəm. Əksinə, onlar hamısı e, yəni insanın dinindən aparır. Hətta Muaz radiyallahu anhu təəccüblə soruşanda ki, "Ə va inna la mu'axaduna bima natakallamu bi. Məgər biz danışdığımıza görə də hesaba çəkiləcəyikmi?" Və onda Peyğəmbər sallallahu alayhi və sallam buyurur, "Təkilatka kə, ummukə yəmuad." Ey ona, ey Muaz, anan səni itirirsin. İnsanlar üzüqoyunu cəhənnəmə atan onların dilləri ilə qazandıqları deyilmi? Dilləri ilə qazandıqları. Hasaidu'l-sinət, yəni hasaid yəni bilərik ki, o oraqla biçirsən, yəni biçdikləri deyilmi? Elədir ki, insan ocur, yəni bir var, bir-bir, bir də var biçirsən. Yəni günahlar da elə çoxlu günahlar, yəni dillə olur və həmçinin gözlə və İbn Qayyim rəhimehullah buyurur ki, gözlə dilin cinayət dairəsi daha genişdir, çünki dil danışmaqdan yorulmur və göz isə baxmaqdan yorulmur. Ona görə bunların deyə cinayət dairəsi, yəni genişdir. Ona görə insan, yəni bilməlidir ki, Allah Taala bu nimətləri, bu orqanları ona nimət olaraq verib və nimətin də şükrü o orqanları Allahın razı qaldığı yerə, yəni yönəltməsidir. Deməli bilməlidir ki, onları qorumaqla Allahı qorunmuş sayılır və sonra mükafat gələcək. Əgər o qorumasa, deməli artıq Allahı qorunmuş sayılmır və onda o artıq mükafat haqqında da insan, yəni düşünməsin və üstəlik də qazandığı, yəni günahlar. Və həmişə bundan sonra yenə gəlir, eh, vahfalu aymanuk və Allah Taala buyurur: "Andlarınızı da qoruyun." Deməli hər şeyi əhatə edir. Yəni bütün əmrlər və andır. Yəni insan yaray and e, işməsin. Hər məsələdə əgər mühim bir məsələdə and içirsə, onu da yəni qorunmağa çalışmalı, onu pozmamalı və andına vəfalı, yəni çıxmağa çalışmalı. Əgər yəni, yox bir günah olan bir iş üçün and içirsə, onda ondan vəfalı çıxması tələb olunmur. E, yəni ona əksinə edir, yaxşı olanı edir və kəffarəsini verməlidir. Və bundan sonra isə gəlir e, mükafat. İhfazillaha, yahfazka. Allahı qoru, Allah səni qorusun. Əgər insan Allahın əmrlərini yerinə yetirməklə qoruyarsa Allahı və qadağalarından çəkinməklə qoruyarsa və hədlərini aşmaq aşmamaqla Allahı qoruyarsa, onda mükafat nədir? Allah təala onu qoruyar. Allah onu qoruyar. Və alimlər buyurur ki, Allahın insanı qulunu qoroması deyildik zaman iki növ qoruma bura aidd. Birinci növ qorunma Allah Taala onun dünyasını qoruyar, onun özünü, sağlamlığını qoruyar, ailəsini qoruyar, evladlarını qoruyar, xafizəsini qoruyur, yaddaşını qoruyar. Deməli bu dünyəvi qorunmaya aidddir. İkinci növ qorunma isə onun dininin qorunmasıdır. Yəni ikinci ikinci ə qorunma daha mühümdür. Daha əhəmiyyətli insanın dininin qorunması dünyasının qorunmasından daha üstündür. Deməli insan ə, Allahı qorumaqla, cavanlıqda Allahı qoruyarsa, yaşlaşanda Allah təala onu qoruyar. Ona görə sələflər ə, yəni dilənçi vəziyyətində bir insanı görəndə deyərlər ki, bu insan cavanlıqda Allahı qorumayıb və yaşlandıqdan sonra da Allah Taala onu qorumayır. Yəni indi də Allah Taala onu qorumur. Yəni Allahı qorumadığı üçün, yəni Allah Taalanın, eee, qorumasına nail olmur. Məsələn, e, Tabarrahimullah böyük təfsir alimlərindən, əhlüs sünnə alimlərindən olub. 70-80 yaşlarında gəmi ilə gəlir, gəmidən sahilə hoplanır və tələbələr ona tərccüblə baxır və sual verirlər. O da deyir ki, yəni bu Yəni orqanları biz cavanlıqda haramlardan qoruduq və yaşlaşandan sonra da Allah Taala onları büzün üçün qorumuşdur. Deməli insan qoruyarsa qorunur əgər yardım gəlmirsə insan, yəni özündə axtarsın ki, nə kimi problemlər, günahlar, yəni asiliklər olmuşdur. Və həmçinin insan firavanlıqda Allahı qoruyarsa, yəni çətində düşəndə Allah Taala onu qoruyar və həmçinin çətinlikdə dua edərkən mələklər deyər ki, artıq bu tanış səsdir. Yəni çünki bu əvvəldə yəni Allahı çağıranlardan olub. Amma kim ki firavanlıqda Allahı tanımırsa, çətində düşəndə ə, çağırarsa, yəni onun demək olar ki, duasının da qəbul olunmamasına da səbəb ola bilər. Və ikinci növ qorunma isə insanın əsas olan dinidir. Yəni Allah Taala dünyada ikən, həyatda ikən onu şübhələrdən və şəhvətlərdən qoruyur. Demə, əgər insan Allahı qoruyarsa, Allah Taala onu qoruyar. Şübhələrdən və həyatda ikən şübhələrdən və şəhvətlərdən qoruyar və insanın da azması yalnız bu iki tərəfdən olur ya insan şübhə tərəfindən azır və yaxud da şehvet tərəfindən azır. Ona görə də insan yəni diqqətli olmalıdır. Yəni bu iki məsələlərə ə, və səbəblərdən sözsüz tutmalıdır. Amma insanın həqiqətən yəni doğru yol üzərində düzgün getməsi, yəni Allahutaala tərəfindən onun hətta şübhələr gəldiyi zaman və şehvətlərlə də qarşılaşdığı zaman Allahutaala inə oğulunun qorunmasına səbəb olur və qiyamət yaxınlaşdıqca artıq haramlar da asanlaşır və digər günahlar da asanlaşıb və günahların, haramların asanlaşması bir tərəfdən də insanın nə qədər səbr edərsə, dözümlü olarsa, günahlara düşməzsə, səbabının da böyük olmasına səbəbidir. Yəni insan yəni heç va bəhanə gətirməsin ki, əvvəllər belə idi, mühit və ə indisə daha çətindir. Yəni özünə, yəni bəhanələr gətirməməlidir. Yəni tarixə də baxanda, məsələn, Firavun kimi insanın evindən insan iman gətirənlər oldu. Hətta yəni, başqa yoldaş iman gətirdi və həmçinin Qurandan Gafir surəsində müminə Əli Furavun, yəni onun əyanları içərisində, ailəsinin içərisində iman gətirənlər olub. Yəni belə bir çətinə dövrə baxmırıq. Amma Nuh peyğəmbər kimi və ya Lut alayhis salam kimi elə bir peyğəmbər evində də iman gətirməyənlər olur. Yəni insan bəhanə gətirməməlidir. Əgər həqiqətən, yəni Allah'a sığınarsa, qorunarsa, Allahın əmrlərinin yerinə yetirməyə çalışarsa, qoruyarsa, inşallah, yəni Allah təala tərəfindən də onun qorunması, yəni hasil olur. Və həmçinin Allah təala dünyada, dünyadaykən, həyatdaykən onu qoruyur əsasən şübhələrdən, şəhvətlərdən, çünki insanın azması bu tərəfdən olur və ən mühüm olan ölüm anında da onu qoruyur. Çünki ölüm anı elə bir andır ki, insanın həqiqətən taqətdən, gücdən düşdüyü, zəif düşdüyü bir andır və şeytanın da bütün gücünü toplayaraq insan oğlunu dünyadan kafir kimi çıxartmağa çalışdığı bir andır. Yəmirəqərimərahiməllah deyir ki, deyin baxın, yəni insan sağlam və ağlı başında olduğu halda deyir şeytan bizi aldadırsa şeytan bizi günaha düşdürə bilirsə indi görür də ölüm anında necə olacaqdır insan o qədər zəifliyir taqətdən düşür və şeytan da bütün gücünü toplayır Və o vaxt üçün dua var, Peyğəmbər sallallahu alayhi və sallam dua edərdi: "Əużu bika an yətəxabbətani əş-şeytān 'inda al-maut." Yəni ölüm anında şeytanın məni çaşdırmasından sənə sığınıram. Şeytanın məni çaşdırmasından sənə sığınıram. Demə bu da onun bilir ki, yəni o anda şeytan gəlir, çaşdırmaq istəyir. Deməli kim qorunur? Allah Taala'nın qorudduğu kimsə. İnsan özü özlüyündə tək başına qalarsa, əlbəttə ki, çaşdıracaq. Yəni bu duanı Allah Rasulullah sallallahu alayhi və sallam edərdi və ümmətinə öyrədib və biz də bunu etməliyik. Əuzu bika <həllik> an yata khabbatan ya şeytanu inda al-maut. <life> Ölüm anında şeytanın məni çaşdırmasından sənə sığınma. İnsan qorxmamalı, rahat olmalıdır. Çünki insanın qorxması, rahat olması, yəni qorxduğu şeydən e, uzaq gəzməsinə, uzaq olmasına səbəb olur. Amma bax, insan narahat olmur narahat olmadığı üçün də yaxın gedir. Fitnələrə yaxın gedir, günahlara yaxın gedir, şübhələrə yaxın gedir, haramlara yaxın gedir və yaxın gedən insan da istər-istəməz, yəni onun tüstüsündən, alovundan ona toxunur. Yəni istər-istəməz düşür. Kim salamat qalır? Salamat qalır yalnız, yəni uzaq olan, yəni kimsə Deməli, ə, həqiqətən bu tövsiyə çox əzəmətli bir tövsiyədir. İnsan bunun mənasını dərk edərsə və doğrultmağa çalışarsa, yəni görər ki, nə qədər yəni bizim buna ehtiyacımız var. Yəni hətta belə bir dövrdə, yəni fitnələrin çoxaldığı bir, dalğalandığı bir dövrdə, yəni Allah Taala'nın hifsinə bizim ehtiyacımız var. Əgər biz Allah Taala'nın yəni hifsini istəyirsə, istəyirsə, Allah Taala bizi qorusun. Deməli, burada ə, şərtlə gəldik. Qoru ki qorusun. Sən Allahı qoru ki, qor necə ki Allahutaala ayədə buyurur: "İn tansurullaha yansurkum". Əgər siz Allah'a yardım etsəniz, Allahutaala sizə yardım edər və yutabbit aqdamakum və qadamlarınızı sabit edər. Əgər yardım etsəniz. Demə yardım etməsəniz, yardım gəlməyəcək. Və həmçinin biz qorumasaq Allahın əmrlərini qadağalarını qorumasaq və həddlərini qorumasaq, onda, yəni Allah Taala'nın da qorunmasını gözləyə bilmərik. Əgər evet. istəyirsə Allahın hifzi altında, qoruması altında ola, deməli onda Allahın əmrlərini tövhətdən başlayaraq namaz, sonra Allah Taala bizə verdi bu orqanlar, gözü qorumaq, dili qorumaq və qulağı qorumaq, yəni bunlar qorunsa, həmişə insan qəlbini qormalıdır. Çünki qəlb evi Yəni Allahı sevmək təvhid, ixtilas, təvəkkül. Yəni bunlar üçün yaradılan bir evdir. Ən əzəmətli ibadətlər də qəlbdə olur. Yəni insan qəlbinin başqa ora yaramaz şeylərin girməsindən, yəni qorunmalıdır. Ki, yəni bu ev ondan ötür deyil, yaramaz şey. Bu ev Allahı tanımaq üçün, əzəmətli ibadətlərin, ixtilasın, ixtilas hardadır? Qəlbdədir. Onun üçün yaradılan bir evdir və orada ihlası doğrultmağa çalışmaq və digər qalb əməllərini qəlbində təmir etmək. Əgər insan qalb əməllərini qəlbində təmir edərsə, yəni başqa şeylər ora, yəni yol tapmaz. Amma nə vaxt ki insan bu tərəfdən zəifliyir, onda digər məsələlər qalbə üz verir və o qəlbi üz verən məsələlər, dünyavi məsələlərdə artıq qəlbdə olan axirət məsələlərini, yəni çıxartmasına, yəni səbəb olur. Yə yəni, bu da bizdən davamlı şəkildə öyrənmək və çalışmağı tələb edir. Əgər biz öyrənməyi və çalışmağı əməl etməyi tərk etsək, yəni bilməliyik ki, geri gedəcək. Yə yəni, mümkün deyil. Yəni insan insan nəfsidir ki, davamiyyətlə məşğuldur tamamiyyətli şəkildə ə, məşğuldur. Əgər ə, xeyirlə məşğul edərsə batildən uzaq olar. Əgər yox, xeyirlə məşğul etməsə, insanı günahla, batillə, asiliklə, insanı məşğul edəcək. Necə ki Şafi Rəhiməullah deyərdi ki, "Nefsuka illəm teşğalha bitaa'ati şəğalətka bilma'si." Əgər sən nəfsini itaatlə məşğul etməsən, səni asiliklə, günahla, yəni məşğul edəcəkdir. Ona görə, yəni bunu, bunun əhəmiyyətini biləndən sonra insan istəyirsə ki, ucalsın, Allah'ın qorumasını əldə etsin və həmçinin dünyanın əsil saadətini, xoşbəxtliyini, izzətini qazançıq və həmçinin axirətin qazansın. Yəni bu yalnız, yəni bu bu tövsiyədə olana insanın əməl etməsindədir. İhfazillah yahfaz Allahu qoru. Allah səni qorusun. İhfazillah təcudu tujahak. Allahı qoru, Allahı qarşında təparsın. Demə, əgər yəni bizə o yardım gəlmirsə, Allahın yəni qorumasına nail olmamışıqsa, yəni bilməliyik ki, yəni bizim yəni etdiyimiz günahlar və asilik yani o yardım Allahu Teala tərəfindən gələn yardımın və o qorumanın qarşısını alır. Yəni bilsin ki, bu boş şeyə deyil. Yə, ona görə bunları biləndən sonra, yəni artıq insan özündə görür ki, nə qədər problemlər var. Hansı ki, bu nimətlər, insan bu nimətləri, bu əzəmətli nimətləri, hansı ki, nə qədər bundan gözdən məhrum olanlar, eşitmədən məhrum olanlar, danışmadan məhrum olan insanlar var. Yəni bu nimətləri nə qədər boş yerə, hələ ən azı boş yerə. Yəni süstəlik nə qədər haramlara, günahlara insan sərf edirsə, artıq bu bu nimətə qarşı olan küfr sayılır, nankörlük sayılır və üstəlik də Allahı qorunmamış sayılır. Ona görə yenə qeyd olunur. Deməli insan gözünü qoruyarsa Allahı qormuş sayılır. Dilini qoruyarsa Allahı qoruyanlardan sayılır, qulağını qoruyarsa Allahı qormuş sayılır. Yo əgər bunları qorumazsa, deməli Allahı qorunmuş sayılmır. İhfazillah. Bütün bunlar hamısı insanın qoru dilini, gözünü, qəlbini qoruması e, ihfazillah sözünə aidd, Allahı qoru sözünə aiddir. Deməli insan bunu qorumaqla, bunları qorumaqla ə Allahı qormuş sayılır. Deməli bunlar qorulmaqla insan digər işləri də, yəni yoluna düşür və həmin xeyirlərə müvəffəq olmasına, yəni səbəb olur. Onu görə bilməli idi gələn, baş verən günahlar, asiliklər nəyə irəli gəlib? Bizim o yol verdiyimiz səhlənkarlıqdan. O səhlənkarlıq digər səhlənkarlığı gətir və ya da günah digər günahı gətirəcək ki, Ümteyemə Rəhimullah deyərdi ki, inna min jazae is-seyyati as-seyyatu ba'daha. Yəni bir günahın cəzasındandır ki ondan sonra başqa bir günahın gəlməsi. Əgər də bir insanda bir günah gördüsə, elə bilməyin ki o bir günah var. Yəni ona oxşar onun başqa günahları da vardır. İnnə min cazail hasenətil hasenətu bədahə və yaxşı əməlin mükafatındandır ki ondan sonra yaxşı əməlin gəlməsi. Deməli əməl, yaxşı əməl, yaxşı əməl gətirir. İnsan bir yaxşı əməl edəndən sonra yanında olan başqa bir yaxşı əməldir ki məni də işləyir. Görsən isə ona məfəqə. Sonra o bizə deyir, mən də işlə. Və buca görürsən ki, insan get-gedə yaxşıya doğru. Bir yaxşı əməldən çıxır, digər yaxşı əmələ ondan çıxır, başqa yaxşı əmələ və beləliklə görürsən ki, ömrünü, vaxtını xeyirdə, yəni keçirir. Amona bax ki, yəni insan xeyirə addım atmır insan geri gedir. Yəni dayanmaq yoxdur. İnsan demir, deyə bilməsən mən dayanım, elə bir orta, neytral bir vəziyyətdə qalım. Yəni belə bir şey yoxdur çünki insan dayandısa gerilir. Çünki Allah Taala buyurur ki: "Ləmensə əmənkum an yataqaddama aw yata'akhkhar sizdən irəllənmək və yaxud da gerilənmək istəyən üçündür." Demə bu da onu bildirir ki, bu ayə əsasən insan ya irəliləyir, dayandısa gerilir. Yəni orta yoxdur. Yəni ona görə davamlı şəkildə insan öyrənməlidir. Çünki görsən insan oxuyur, müəyyən təsirlənir, müəyyən vaxt keçir, yenə görsən unutdur. Yenə oxunmalıdır, yenə təsirlənməlidir. Ha hə, bucundur insanın gündəlik, yəni Allahın yəni kitabından yəni oxuması və onu tədəbbür etməsi, yəni həqiqətən insanın nə qədər yəni qəlbinin islahına səbəbdir. Yəni bizdə əsasən üz verən problemlər, yəni bizim Allahın yəni kitabından ə uzaq düşməyimizə görə Allah təala Quranda bu ayələ sürəsində buyurur əvələ yaələmun ənnəllahi yaələmə mə yusirruna və mə yuəlinun məgər onlar bilmirlər ki Allah təala onların gizlətdiklərini də aşkarar çıxardıqlarını da bilə məinhum ummiyun la yaələmunəl kitabe illə əmaniyə və inhum illə yaẓunnun yəni bu ayələr yahudilər haqqındadır yəni bu ayələr bundan öncəki ayələr yahudilə yahudilər, yahudilər, yahudilər münafıqları haqqında alimləri və ə siraviləri haqqında. Yəni bundan əvvəlki ayələrdə keçir ki, onlar möminlərlə rastlaşdıqları zaman deyərlər ki, əmənlər ki, biz də iman gətirdik. Ə, və izə xala bəzüm ila bəzümə bir-birlərlə tək qaldıqları zaman özləri ilə ə, deyərlər ki, nə üçündir Allahın sizə öyrətdiyini onlara deyirsiniz. Yəni Tövratda ə peyğəmbər sallallahu əleyhi və səlləm haqqında keçənləri onlara möminlərə deyirsiz ki, "liyuhaddukun bi'inda rabbikum." Yəni qiyamət günü Rəbbinizin yanında sizə dəlil gətirə bilərlər. Deməli bunlar bilirlər. Bildiyi halda yəni bu yalandan iman gətirdiyi sonra isə yəni qəbul etmirlər. Və sonraki ayələrdə Allah təala deyir ki, "və minhum ummiyun." Yəni onlardan da əllər vardı ki, ummilərdir. Yəni yazıb oxumağı bilmirlər və yaxud la ya'lamun el kitabi illa amaniyya. Yəni kitabdən, yəni Tövratdan yalnız oxumağı bilirlər. Yəni amani məna, mənalarının əsas mənası odur ki, amani yəni sadəcə oxuyur, mənasını anlamır, mənasını dərk etmir. Və alimlər də gətirir ki, əgər yəni, bu ayə onları məzəmmət etmək üçün gəlib. Onları yəhudiləri məzəmmət etmək üçün gəlib onlar yə sadəcə Tövratı oxuyurlar amma heç nə anlamırlar. Anlamırlar, başa düşmürlər. İndi görürün deyir, əgər bu onlar hükm məzəmmət olaraq gəlibsə, yəni bizim ümmət üçün məzəmmət daha şiddətlidir. Yəni kim Qur'anı oxuyur və Qur'anında olanları sadəcə oxuyursa, anlamırsa, yəni başa düşməyə çalışmırsa, Allah Taala'nın muradını bizdən nə istədiyini Deməli bu məzəmmət bu ümmət üçün daha şiddətlidir. Nə üçün daha şiddətlidir? Çünki bu ümmət daha şərəfli ümmətdir. Bu ümmətin kitabı daha şərəflidir. Və bu ümmətin peyğəmbəri də daha şərəflidir. Və ona görə bu kitabı, e, yəni sadəcə oxumaq və anlamama, başa düşməmək yəni ona məzəmmət gəlmişdir. Yəni Allah Taala məzəmmətliyir ki, yəni Qurandan, onla yəni kitabdən yalnız oxumaq bilirlər. Yəni mənasını anlamırlar, başa düşmürlər və başa düşməyə də, yəni, yəni çalışmırlar. Ona görə bu çox elə bir ki, təhlükəli ayə kimi sayılır. Bunu biləndən sonra gələk insan gündəlik Allahın kitabından oxumalı və başa düşməyə çalışmalı və çalışdıqca da Allah Taala yəni açacaq, asanlaşdıracaqdır. Amma bir də var ki, insan heç maraqlanmır. Demə maraqlanmırsa bu məzəmmət bizim üçün daha şiddətlidir. Ona görə, yəni bizə üz verən problemlər də, yəni Allahın kitabından, yəni uzaq ə, düşməyimizə görədir. On, ə, əvvəlki ayələrdə həmçinin Allahutaala onların o qədər hadisələr onlara üz verir. E, çox qəliz bir, yəni millət olur onlar, ümmət olur. Hətta Allahutaala dağı qaldırır. Yəni onların üstünə ki, əməl etsinlərdi. Hətta discədəndə bir qaşı üzərində səciyədirlər ki, yəni dağ onlar üzərindən düşəcəkmi? Yəni çox şeylər. E, və sonra dağ yerə düşəndən sonra yenə onlar yəni qayıdırlar, yəni öz əməllərinə, yəni günahlara, asiliklərə, yəni onlar qayıdırlar. De summa qasid qulubukum min ba'di zalik. Bütün bunlardan sonra deyə qəlbləri sə sərtləşdi. Fəhiyakal hijarati aw ashad qaswa. Yəni qəlblər necə oldu? Daş kimi, daşlardan da daha sərt. وإن من الحجارة لما يتفجر منه الأنهار Çünkü elə daşlar vardır ki, eee yarılaraq çaylar fışqırır. وإن منها لما يشقق فيخرج منه الماء. Və elə daşlar da var ki, yarılır, içindən su çıxır. وإن منها لما يهبط من خشية الله. Və elə daşlar da vardır ki, Allahın qorxusundan yerə düşür. Ona görə İbn Abbas radhiyallahu anhdan Gəlir ki, o göydən, o dağdan düşən daşları elə bilmir ki, elə-belə düşür. Allah qorxusundan düşür. Deməli, Allah Taala o qəlbləri daşa bənzə. Hə daş da əşəddü qəsvə, daşdan da daha. Yəni çünki be, daşlar görsən, daşlardan su çıxır. Daş Allah qorxusundan yerə düşür, amma artıq yəni dey bizim də o artıq qəlbimizin üstünü o bağlayan, o günahlar, o qat, günah qatı bəzən görsən, o insan oxuyuruq. Ramazan boyu Quran oxunur. Heç nə yenə insandır öz halında davam edir. Deməli həqiqətən bu bir şeydən xəbər verirsə, məsələn, həqiqətən təhlükəli olmasından xəbər verir. Deməli ay boyu insan Quran oxunması və gözündən yaş axmaması, qəlbinin yumuşalmaması artıq də o qəlbin sərtləşməsindən xəbər. Elə bil ki, o günah haqqatı o qədər qalbi bürüyüb ki, insan təsir olunmur. Demə bu da onu bilirik ki, insan daha ə, güclü şəkildə qəlbinin təmizlənməsi üçün, yumşalması üçün, yəni çalışmalıdır ki, nəyəsə müvəffəq olsun. Yəni o bu bir dəfədə əmələ gəlmir. İnsan davamlı olaraq, davamlı olaraq çalışarsa, inşallah tədricən yumşalmasına səbəb olacaq. İnşallah qarşıda az gün, az günlər qalıb, 2 aydan az qalıb. Ramazana, yəni belə bir fürsətlər üçün insan çalışmalıdır ki, bu mübarək ayda yəni xeyirlərə müvəffəq ola bilsin. Yoxsa insan adi günlərdəki kimi gələrsə və gəldik ki, Ramazan ayına girərsə və hələ girdiyi kimi də çıxacaq və bir xeyirlər, faydalar əldə etməyəcək. Deməli ona görə insan əvvəlcədən çalışması, əvvəlcədən Allahın kitabını oxuması həqiqətən insan o ayələri düşünərək oxunduğu zaman yəni dəhşətə gəlir. Yəni ki, o zaman daş yarılır, amma bu ət parçası isə təsir edilmir. Görün nə dərəcədə. Yəni لو أنزلنا هذا القرآن على الجبل لرأيته خاشعاً متصدعاً. Allah təala dağı, dağı e, Qur'anı dağa nazil etsəydi, Allahın qorxusundan yarılar parçalanardı. Dağ yarılır, amma ət parçası təsir edilmir. Allah təala hər birimizin e, qəlbini yumşasın, islah etsin, fəsadını itirsin iştim yaxşısına tab olanlardan isin o sallallahu alayhi ve Muhammedu ala aleyhi ve səhbihi